Ama selam dostlar. Bu videoda biz yine lise, olimpiyada, gimnaziya, qəbul suallarına bakacağız. Deməli, belə bir sualdır. Bir aşağıcı çıxma əməliyyatı yeni yetir. Sadə bir sualdır yəqin ki. Çıxma əməliyyatında biz bilirik ki, 6-dan 9-u çıxa bilmədiyimiz üçün 3-dən 1 onluq bura verir, yəni 1 yadda deyək. 16-dan 9 çıxanda deyər 7. Yəni, bu ədədin son rəqəmi 7-dir. Bütün variantlar elədir. Deməli, burada artıq 3 yox, 2 qalıb. Və 2-dən 6 çıxa bilmədiyimiz üçün 0-a müraciət edirik. Amma 0-da da ədəd yoxdur. Deməli, 6-ya müraciət edirik. Belə olan təqdirdə 6-dan 0-a 1, 9 yazırıq. Və 3-ə də 3, artıq burada 2 idi də. 2-ə də 1 onluq verdiyimiz üçün bu olur 12. 12-dən də 6 çıxanda elir 6. Burada fikir verin, 0 yox, 9 var. 9-dan 3 çıxanda edir 6. Və 6-dan da bura 1 onluq verdiyimiz üçün 6 artıq 5-ə çevrilib. 5-dən 3 çıxanda 2, 7-dən 7 çıxanda 0. Və 76 tamla, belə düşünürəm ki, 76 tamla, əgər mən 73 tamı çıxıramsa, belə çıxır ki, burada və yaxud da belə düşünün, vergüldən sonra neçə rəqəm var? 3 rəqəm var. Biz də vergül atmaq üçün 3 dənə ədəd sayırıq buradan. Və vergülümüzü qoyuruq. Yəni 0, 2, 667 almışıq. Burada 3 rəqəm sayırıq və vergülümüzü qoyuruq. Olur neçə? 2 tam 1677. Və yaxud da ki, elə fikirləşin məntiqi olaraq, 76 tamdan 73 tam çıxanda heç vaxt 0 tam eləyə bilməz. Yəqin ki, 26 tam da eləyə bilməz. Təbii ki, 2 tam eləyər də bu. 3 eləməli idi, amma tam orada yadda verdiyi üçün 2 tam olmalıdır burada. Vergülü belə eləyək. Belə yadda salıb qoya bilərsiniz. Cavabımız olur 2 tam 1607 A variantı. Növbədə 22-ci sualı mən x-siz eləyəcəm uşaqlar. X-nə yəqin ki, ümid edirəm ki, həllini bilirsiniz. Yəni, birinci 5 artı tək natural ədəd deyibsə, birinci x-dir. Digəri x plus 2-dir. Çünki tək deyibsə, 2 artır. Digəri, deyək ki, x üstə gəl 4-dür. Digəri x üstə gəl 6-dır. Digəri x üstə gəl 8-dir. Bunların cəmini bərabər edəcəksiniz 105-ə. Oradan x-i tapacaqsınız. Ən böyük ədədi tapacaqsınız. Təbii ki, x plus 8 olacaq. Mən isə necə eləyəcəm? 105-i böləcəm ədəd sayına. Yəni, 5 dənə ədəd var, yoxdur. 5-i böləcəm, baxın, 5 dənə ədəd. Bu eləyəcəm, mən dedim, mən necə? 21. 21 özü tək ədəddir, bəli. 21-dən əvvəlki tək ədəd, bir də sonraki tək ədədləri qeyd eləyəcəm. Əvvəlki tək ədəd, deməli, nə olacaq? Bir öncəki tək ədəd olacaq 19. Bir öncəki tək ədəd olacaq 17, bir sonraki tək ədəd 23, bir sonraki tək ədəd 25 olacaq. Təbii ki, burada neçə ədəd oldu? 5 dənə. 21, 5-dən sayaq, 17, 19, 21, 23, 25 ədədləriymiş bu 5 dənə tək ədəd. Ən böyük hansıdır? Təbii ki, 25. Cavab olacaq B variantı. Sonra 23-də bizə deyir, düzgün olmayan kəsir olsun, A-nın hansı ən böyük qiymətində. Heç A-nın hansı ən böyük qiymətlə hiç baxmıram. Deyir ki, düzgün olmayan kəsir olsun. Düzgün olmayan kəsir olması üçün bunun sürəti məxrəcindən böyük və yaxud da bərabər olmalıdır. Və yaxud da bərabər olmalıdır. Ona görə məxrəci, yəni 2 açıq 7-ni kiçik bərabərdir 21-dən götürəcək. Məxrəci də kiçik olmalıdır, o anlama gəlir. Məxrəci bundan ya kiçik, ya da ona bərabər olmalıdır. 2 açıq 7, kiçik bərabər olmalıdır 21-dən. Bu bərabərsizliyi həll edəcək. Buradan 2A kiçik bərabərdir. 21 üstünə 7 gələcək. Siz də bilirsiniz. 28 eləyəcək. A kiçik bərabərdir. 28-i də 2-yə böləcək. Siz eləyəcək 14. A 14-dən kiçik bərabərdir. A-nın hansı ən böyük qiymətində bu şərt ödənər? Baxın, sonda aldığımız bax, bu şərt ödənər. Deməli, ən kiçik qiymət, daha doğrusu ən böyük qiymət 14 olacaq. Çünki 14, 14-də böyük bərabərdir. Cavab olacaq B variantı. Növbəti sual. 24-ün tapşırıq hesablamadır, qüvvətlə bağlı bir hesablamadır. Deməli, 0,12-nin kubu, uşaqlar, 0,12-ni bir dəfə kvadrat tapmaq üçün 0,12-ni 0,12-yə vurduqda, görəcəksiniz ki, 0 tam %4 eləyir. 0 tam %4-ü bir dənə də 0,12-yə vuranda 0 tam 1000-də, axı, hər onluğa görə 0 artmalıdır, 1000-də 8 eləyəcək. 2-ni də deyir 0 tam 1000-də 8-də vur. Təbii ki, bu da eləyəcək neçə? 0-da 1000-də 16, 0-da 1000-də 16, bu qalsın. Sonra deyək ki, 0,14-ün kubunu tap, eyni qayda ilə 0,14-ü 0,14-ə vuranda 0-da 100-də 16 eləyəcək. Bir dənə də 0,14-ə vuranda bir dənə 10-luq gəlməlidir. 0-da 1000-də
64 eləyəcək. 0-dan 1000-də 64 eləyəcək. Və bunların cəmini tap deyir. Burada deyir üstə gəl. Cəmini tapanda uşaqlar bizdə neçə eləyəcək? 10-dan 6. 4-dan 6 eləyəcək. 11 yadda. 7, 8, 0, 0. Və 3 dənə rəqəm olduğu üçün vergüldən sonra biz də burada 3 dənə rəqəmdən sonra vergül qoyacaq. 0-dan 1000-də 80 və yaxud da 0-dan 8%. Fərqi yoxdur. Cavablarda 0-dan 8% verilib. Qeyd elədik. Sonra çoxluğa aid bir sualdır. Deyir, deməli, M çoxluğu, N çoxluğu və bu işarə hansı işarədir uşaqlar? Kəşişmə işarəsidir. Yəni ki, ikisində də ortaqları seçməliyik. İkisində ortaqlar hansılardır? 13, birində, bax, bunu seçirəm, bəs eləyir. Yəni, bir dənə çoxluğu seçirəm, bəs eləyir və yaxud da ikincini seçək. Bax, ikincini seçirəm. Mən 23 bunda varmı? İkisində də varmı? Seçəcəm. 43 bunda var? Var. 63 bunda yoxdur, seçməyəcəm. 123 bunda yoxdur, seçməyəcəm. Deməli, hansını seçdim? 23, 43. Yəni, N çoxluğuna baxdım. Digər M çoxluğunda onlar varsa 23, 43. Vəssalam. Olacaq nə? 23, 43. Bu da arada da D variantına verilib. Növbətə hesablamadır yenə. Baxın, şu anda bu tip hesablamaları biz necə hesablayırıq? 0-dan %75 demir. Mən bunu 75 təsəvvür edirəm. Onda belə çıxı 100-ə vurmuşam. Onda aşağında 100-ə vuranda neçə alınlar uşaqlar? 25 deməyin. 250 olacaq. 250. Bunda 25-i ixtisar aparsam. 25-i ixtisar aparsam. Burada 3 qalacaq. Burada 5 qalacaq. Daha doğrusu 1 qalacaq. Yaş nə idi? 1 qalacaq. Bu da nə deməkdir? 3 böl 10 deməkdir. Bu da nə deməkdir? 0-dan 10-da 3 deməkdir. Bunu tapdıq. Sonra eyni qayda ilə 1-dan 10-da 2-ni. Yəni nəyi? Artıq bunu 12 eləyirəm. Bölünsün. Hə, bunun üzrə, bax, ikisi də eyni mərtəbədədir. 10-luqdadırsa, 12 bölünsün, 6 eləyəcəm. Yəni, 10-a vururdum, daha bunu bir sözlə. 12-nin də 6-ya bölündə biz bilirik ki, 2 eləyir. Sonra 0-dan 82, 0-dan 1000-də 41. Hə, bunu 1000-ə vuracam. Məxrəzi 1000-ə vursam 41, sürəti 1000-ə vursam 820 eləyəcək. Bu da deməli, 41-ə ixtisar getsə, aşağıda 1, yuxarıda 2 və 20 cavabını almış olacam. Deməli, bunların da 3-ünü, bax, 0-dan 10-da 3, 2, bir də 20-ni toplasam. 20 ilə 2, 22, bu da 3, 22-dan 10-da 3, yəni cavab olacaq. C variantı. 27 nömrəli tapşırıq. Deməli, bu tapşırığı əldə etmək üçün bizə x-dan da işləyə bilərik. X-siz də işləyə bilərik. Baxın, 7-də 3 hissəsi doludursa, deməli, nəyin x-ın? 7-də 3x, 7-də 3x və əlavə də buna 200 litr tökürlərsə, 200 litr də gəldi. Bərabər oldu, çənin nə qədəsi doludur? 7-də 5-i, yəni 7-də 5x. Bu tənliyi həll eləsək, bu tənliyə eləyəcək, alarıq nə? 7-də 5x-dən 7-də 3 çıxsaq. 7-də 2x, 7-də 2x bərabərdir 200, bərabərdir 200. Və belə deyir ki, əlavə neçə litr su lazımdır ki, dolsun. Bax, 7-də 5 dolub artıq. Əlavə buna nə qədər tökməlidir? 7-də 2 tökməlidir ki, 7-də 7-də olsun, tam olsun. Elə məndə nə olsa olsun, mən onu almışam, deyilə 7-də 2x-ı tapmışam. Elə cavab 200 olacaq B variantı. X-siz yazsaq, uşaqlar, əgər bunun 7-də 3-ü dolubsa, bax, 7-də 3-ü doludur. Və əlavə də buna 200 litr töküblərsə, bu 7-də 5 olubsa, deməli, belə çıxı 7-də 2-si, 7-də 2-si gəlib də həmin o 200. Bax, bu 7-də 2-si, deməli, 200 təşkil edib. Düzdür. Çünki 7-də 3 var idi, 7-də 2-də gəlməlidir ki, 7-də 5-i dolu olsun da. Və tamamlamaq üçün də 7-də 2 qalıb. Çünki niyə? 7-də 5 var, 7-də 2 olmalıdır ki, 7-də 7-də olsun, tam olsun. Və biz də deyirik, axı, 7-də 2 200-dür. Deməli, bu da 200-dür. Deməli, əlavə nə qədər ehtiyac var? Əlavə də 200-ə ehtiyac var. Bu olacaq B variantı. Sonra, 4 rəqəmli bir ədədin 5-ə bölməsi anından qalıq 2-dir. Uşaqlar, deməli, A, 5, 7, B, 4 rəqəmli bir ədəddir. Bunun 5-ə bölünməsi anından qalıq 2-dirsə, 5-ə bölünmə nədir? Ya sonu 0 olmalıdır, ya 5 olmalıdır. Bunun qalıqı 2-dirsə, deməli, 0-un üstünə 2 gəlib, 5-in üstünə 2 gəlib, yazıb B-nin yerinə. Deməli, B-nin qiyməti ya 2-dir, B-nin qiyməti ya da ki, 7-dir. Niyə? Çünki 0-un üstünə 2 gəlib, 2 eləyir, 5-in üstünə 2 gəlib, 7-dir. Aha, B-nin qiymətlərini bilirik. Deyir, bu ədəddə 9-a tam bölünür. 9-a bölünmə əlaməti nədir? Bunun rəqəmləri cəmi. Yəni ki, A üzərinə gəlinsin, 5-7-nin cəmi, nəzərə saxlayın ki, bu 2 olsaydı, 5-7-2, bu deyəcək neçə 14. A-nın üstünə 14 gələndə 9-a bölünəcək. Deməli, A burada nə olmalıdır? 4 olmalıdır ki, 18 olsun, 9-a bölünsün. Digər tərəfdən, A üzərinə gəlinsin, əgər bu 7 olsaydı, 5-7, 12, o da 7, 19 olardı. Bu da 9-a bölünməsi üçün bizə A bərabərdir, 8 alı lazımdır. 8-də 19-dan 27 eləsin ki, 9-a bölünsün. Vəssalam. Bizə deyir ki, A-nın alacaq qiymətdən cəmin tap. Bir dəfə 4 aldı, bir dəfə 8 aldı. 4 üzərinə gəlinsin, 8 eləyəcək, neçə 12. Cavab olacaq D variantı 12.
Sonra 4-də 3 hissəsi 18 ədədin 3-də 1-ni tap. 4-də 3 hissəsi 18 olan ədədini necə taparıq? 18-i bölərik 3-ə, vuraraq 4-ə. Neçə eləyər? 18, 6, 20, 4. 24-ün deyir 3-də 1-ni tap. 24-ü də bölərik 3-ə, vuraraq 1-ə. Bu neçə eləyər? 8. Cavab olar B variantı. Eyni hansı qiymətlərində bərabərlik doğrudur? Uşaqlar, burada fikir verin, bərabərin solunda. İkisində də 16 vuruq var. 16 vuruğunu çıxartsaq mürtəzə xaricinə. İçərdə birinci qalar 55. Burada qalar nə? N. 55 üstə gəl, N bərabərdir. Digər bərabərin sağ tərəfini saxlayıram. 75 vurunsun nə? 16. Fikir verin uşaqlar, burada da 16 vuruğu var. Burada da 16 vuruğu var. Belə çıxır ki, bu mürtəzənin içi nəyə bərabərdir? 75-ə bərabərdir. Çünki burada 75 qaldı. 75 olması üçün də 55-in üzərində nə gələndə 75 eləyər? Təbii ki, 20 gələndə. N-in hansı qiymətində? 20 qiymətində. B variantı. Növbəti 31-ci sual. Deyir, bir avtobusda 25 maraqlı bir sualdır. Maraqlı bir sualdır, diqqətli olaq. Bir avtobusda 25 sərnişin yaşlarının ədəd ortası 22-dir. Düzdürmü? 25 sərnişin yaşlarının ədəd ortası 25 nəfərdir. Və 3 sərnişin, deməli, bunların yaşlarının ədəd ortası 22-dirsə, yaşların cəmi nə olacaq? Saylarını 25-i vuracaq nəyə? Ədəd ortaya 22-yə. Bax, yaşların cəmi bu da hazırda. Sonra deyir ki, ədəd ortası 20 olan 3 sərnişin düşdü. Yəni, 20-ni vuracam 3-ə, 20-ni vuracam 3-ə, yaşların cəmi 60-dır. Yaşların cəmi 60-dır. Düzdürmü? Düşdü. 3 sərnişin də mindi. Deməli, say dəyişmədi, elə 25 qaldı. Amma, 8, 12 və də 15 yaşlarında. Bunlar nə deməkdir? 8-in üstünə 12 gələndə, üzərinə də 15 gələndə, bu sənə neçə verər? 20, 35... Deməli, yaşlarının cəmi dəyişdi artıq. Əvvəl 60 idi düşənlər. Amma minənlər 35-dir. Deməli, hal-hazırda 25 say əski idi yaşlarının cəmi olaraq. Mən də yaşlarımın cəmi 25x22-dir. Deməli, 25x22-dən 25 yaş azaldı say olaraq. Say olaraq azaldı. Buradan da 25-i mürtəzə xaricdən çıxarsaq, 22 sıx 1 olar. Düzdürmü? Bu da nə deməkdir? 25x21 deməkdir. Deməli, bunun yaşlarının cəmi 25x21 oldu. Mənə isə yaşlarının ədədi ortasını soruşur. Yaşlarının ədədi ortasını soruşursa, 25x21-i böləcəm ədədlərin sayını, insanların sayını, sənin içində, 25-in sayını. 25-lər gedəcək, qalacaq yenə 21. Deməli, avtobusdakı sənin içində yaşların ədədi ortası neçə olacaq? 21, C variantı. Növbəti sualda maraqlı sualdır. Uşaqlar, medianı tapmaq üçün, bir medianı tap, medianı tapmaq üçün ədədləri kiçikdən böyüyə düzün və ortadakı ədədi götürün. Əgər ortadakı ədədlər cüt sayda olar, daha sonra ortadakı ədəd, belə deyək də, məsələn, burada 1, 2, 3, 4 olsa, bu qıraqları götürmürük. Ortadakı ədədi götürməliydim, amma ortada 2 dənə ədəd var. Deməli, burada nə eləyəcəm? İkisinin ədəd ortasını tapacaq. 2 bölü, üstə gəl, 3 bölü 2 eləyəcəm. Nümunə üçün göstərdim. İndi isə bizə deyir ki, həmin bu qrafikdə birinci gün, ikinci gün olan tamaşaçıların sayı verilib. Biz saylara bir dənə diqqətlə baxaq. Ən az hansıdır burada? Ən az fikir verin, 6-cı gün olub, 5 olub. 5, birinci 5-dən başlayacağım. Sonra 10 varmı? 10 bəli var, bazar günü. Sonra 10 gələcək. Sonra 10 yenə varmı görəsən? Yoxdur. 15 var, birinci gün olub, 15. İndi burada bir dənə diqqətlə baxın. 20 həm 3-cü gün, həm də 5-ci gün olub. Deməli, 2 dənə 20 yazmalıyam. Axı, kiçikdən böyüyü düzürəm. 2 dənə 20. 25 də 1 dənə olub. Təbii ki, 1 dənə də 30 olacaq burada. 4-cü gün. Bu da 30 olacaq. İndi bunları kiçikdən böyüyü düzdük. Düzdürmü? Düzdür. Və ortadakı ədədi götürəcəm, median. Deməli, 5-i, 10-u, 15-i yox. 30-u, 25-i, 20 yox. Və ortada hansı ədəd qaldı? 20 qaldı. Deməli, mənim medianım nədir? 20. Cavab olacaq C variantı. Sonra deyir ki, həmin bu düzbucaqlının AD tərəfi 7-dir. Baxın, buranı 7 verib. AD tərəfin 7 verib. DC-ni də 14 verib. DC də deyir 14-dür. Düzdür, düzdür. İndi iştirakləmiş figurun perimetrini istəyir. Uşaqlar, çox sadədir. İşte, əgər ora 14-dürsə, baxın, yuxarı 14-dürsə, deməli, bunun aşağısı da 14-dür. Çünki düzbucaqlıdır. Deməli, 7 üstə gəlsin 14. Bizə verəcək neçə? 21. Və sizə qaldı bir də hansı hissələr? Baxın, bu hissələr. Bu, bu. Bu, bu və bu. Qara xəttdən qoyduğum hissələr elə birləşib, baxın, buradakı 7-ni əmələ gətirərmi? Gətirər. Deməli, 7 üzərinə gəlsin. Bir də hansı hissələr qalıb?
Üzü aşağı baxın, bu sətir üzrə olun, baxın, bu hissələrdə bizdə birləşsə, elə 14-ü verərmi? Verər. Üstdən gəlsin deməli 14, bu da eləyəcək neçə 21. Və bunların da cəmi 42 ümumi fiqurun perimetrini verəcək D variantı. Növbəti. Növbəti bizdə hesablayın, sadə hesablamadır. Deməli, yazır xətti. Sürətdə deməli 8, üzərindən gəlsin. 6 bölü 3 neçə eləyər? 2 eləyər. Çıxılsın 3 bölü 2 neçə eləyər? 6 eləyər. Və buradan bunu düzgün olmaya çevirsək, bu eləyəcək 2-də, deməli neçə? 2-də 3 eləyəcək, yəni 3 bölü 2. Vurulsun eləyəcək, bölünsün də 2-də 1. Vurulsun nə olacaq? Tərs olacaq. Vurulsun 2 və çıxılsın 1. Bərabərdir. Deməli, burada nə alaq? 8 üstə gəlir ki, 10 çıxaldı, 4 eləyər. Aşağıda bu 2 ilə bu 2 xıçar gedər. 3-dən də bu 1-i çıxsaq, 2 eləyər. 4 ilə də 2 geçsə, burada qalacaq 2. Cavabımız olacaq 2. A variantı. Növbəti sual. A-nın hansı qiymətinin tənliyin kökü? Tənliyin kökü 2-dirsə, uşaqlar. Ümumiyyətlə, tənliyin kökü 2-dirsə, x-in yerinə 2 yazmalıyıq. Çünki tənliyin kökü x-dir. Və salam. 4 üstə gəlsin. X-in yerinə 2 yazsaq, burada fikir verin. 2 vura, olacaq 2A. Bərabərdir, deyir 14. Bu, sadə tənliyidir. 14-dən 4-ü nə edəcəyiz? Təbii ki, çıxacaq. 2A bərabərdir 10A. A da bərabərdir 5-ə. Cavab olacaq B variantı. Növbəti sual 36 nömrəni tapşırıq. Deyir, aşağıdakılarda müqayisədən neçəsi doğrudur? Hansı demir? Neçəsi? Uşaqlar, bunu orta məxrəcə gətirmək nə eləyərəm mən? Baxın, birinci kəsir nədir? 5-də 11-dir. 5-də 11 böyükdür. Deməli, 2-də 5. 2-də 5. Bunu orta məxrəcə gətirsəm, onlar məndə 10-da. Bunu 2-yə vurdum. Bax, 10-da 22. Söhbət birincidən gedir. Deməli, 10-da 22. Bunda böyükdür. Deməli, 10-a gətirsəm, 5-ə vurmuşam, düzmü? 10-da 25-dən. Axı, düz deyil. 10-da 22, 10-da 25-dən böyük deyil. Deməli, 1 nədir? Yanlışdır. Deməli, 3-cüyə də baxaq burada. Deməli, 5-də 8, 4, bu nə deməkdir? 4-də 7 deməkdir, düzdürmü? 1-dən 4-də 3. Və bunları 20 ortaq mərhələyə gətirsəm, bu 20-də 4-də vurmuşamsa 32-dir. Deyir, böyükdir işarəsi. 20-də, deməli, 5-ə vurmuşamsa 35-dən. Axı, bu da səhvdir. 32, 35-dən böyük deyil. Deməli, 3-də səhvdir. Sonra ikinci, 4-dən 5-ə 20 gətirirəm. 20-də, deməli, 55 böyükdür. 20-də, 28-dən, bəli, 55, 28-dən böyükdür. Birinci, 2-dir, doğrudur. 7-dən 8-ə 56 gətirirəm. 56-da, deməli, 48, deməli, kiçikdir, deyir. 56-da, 49-dan, bəli, kiçikdir də, 4-də götürürəm. Yəni, neçəsi olacaq say olaraq? İkisi, cavab olacaq B variantı. Sonra, sürət məsələsində biz belə bir düstur bildik. Yol bərabərdir. Əgər 2 dənə sürət varsa, sürət cəmi, yəni V1 üstə gəl V2, vurulsun zamana, bir T-yə. Bunu bilirik. Və burada deyir ki, 2 metr, sürəti 2 metr olan əziz, sürəti 10 metr olan bu taksi ilə qarşı-qarşıya gəlir də. Fikir verin, biri də buradan gəlir, biri buradan gəlir. Qarşı-qarşıya da sürətlər toplanır uşaqlar. Ona görə bu düsturu yazdım. Və məsafə də 600-dür. Onda tənliyə əldə edəcək, 600 bərabərdir. Sürətlərin cəmi, yəni 2 km sürət budur, 10 metr sürət budur. 12, vurulsun nə zaman? Vurulsun T-yə. T-ni buradan tapmalı olsaq, bərabərdir 50-yə. 600-ü böldüm 12. Və salam elə onu soruşur, deyir ki, neçə saniyəyə? 50 saniyəyə. Cavab olacaq, deməli, B variantı 50. Sonra, şəkildə kvadratlardan böyük olan tərəfi 8-dir. Bunun sahəsi nədir? Baxın, böyük olan sahəsi nədir? 8-in kvadratı 64-dür. Sonra, kiçik olan tərəfi 6-dır. Bunun sahəsi nədir? 6 vur 6, 36-dır. Və bu balaca yerə də bir x desəm, bu ağ yerə, ağ əraziyə x desəm, görürsünüz, ikisinin də ərazisindədir. İkisinin də sahəsini tutur. Və mənə deyir ki, böyük kvadratın rəngli hissənin sahəsi bura, kiçik kvadratın rəngli hissənin sahəsindən nə qədər çoxdur? Burada nə qədər çoxdur? Onda çıxmalıyam. Ümumilikdə bu kvadratın sahəsi nə olar? 64 üstə gəlsin. 64 üstə gəlsin x olar. Ümumilikdə bu kvadratın sahəsi nə olar? 36 üstə gəlsin x olar. Və bunları da çıxsam, x-lar gedər. 64-dən 36 çıxanda qalır məndə 28. Cavab olardı mənimlə B variantı 28. Bunu elə ədəd verməklə deyiləm olar, belə baxmaqla da tapmaq olar təbii ki. Deməli, bizim ədədimiz, buradan buraya məsafə, 5 yerə bölünüb. Baxın, 1, 2, 3, 4, 5. 5 yerə bölünüb. Deməli, belə çıxır ki, bu ərazi 5-də 4-dür. Elə buradan bilirik ki, 5-də 4-dür bura.
Amma baxın diqqətlə baxın. A tam B-də 1. O ola bilməz axı. A tam 5-də 1. Baxın C variantında baxın. A tam, yəni A tam, A üzrə tamı keçib. A-nı keçib artıq. Deməli A tamdır bu. Məsələn A burada tutaq ki 1-dirsə bu 1 tam 5-də 4-dür. A burada 2-dirsə 2 tam 5-də 4. Belə. A tam 5-də 4. Və siz olam. Amma burada deyir B tam 5-də 4. B tam 5-də 4 bundan sonrakı gələn bir hissədədir. B tamı keçə bilmir baxın. B tam ola bilməz bu heç vaxt. B tam bu heç vaxt ola bilməz. Və salam. 40-da bərabərsizlik idi. Ya bunun hər tərəfini 15-ə vuraq, ya da ki mən nə edirəm? 75-ə gətirirəm bunu. Bu 75-də belə çıxır ki, mən bunu 75-ə gətirib 5-ə vurmuşam. Sən olacaq 5P kiçik işarəsi. Bu da 75-də 39. Bu bərabərsizliyi həll etmək üçün 75-lərə baxılmır. Oradan alırıq ki 5P bərabər kiçikdir 39. P də kiçikdir. 39-u 5-ə böləndə 7 tam 5-də deməli 35 7 tam 5-də 4. Bundan kiçik P-nin natural qiymətlərinin cəmini soruşur. Buradan kiçik natural qiymətlər 1-dən 7-yə kimidir. 1-dən 7-yə kimi ədədlərin cəminin asan tapılma qaydası 7-ni, yəni initiyə kimi deyirsə, 1 vahid çoxuna 8-ə vurub 2-yə bölürük. Bu da eləyir neçə? 56-nı 2-yə böləndə 28. Cavab olur D variantı. Növbəti sual. 1 saatda 20 saniyə geri qalan 20 saniyə geri qalan 1 saat 1 həftədə neçə dəqiqə geri qalan? Burada çevirmələrdir uşaqlar. Necə? Bax, saatda deyir, yəni 1 saatda. Düzdürmü? 1 saatla işləyiriksə, onda 1 saatda nə qədər geri qalır? 20 saniyə. 20 saniyə gedəyək. Saniyə. Yaxşı, buna da saat deyək. 1 saatda. İndi deyir ki, həftədə, 1 həftədə. 1 həftədə neçə saat var? 1 həftədə 7 gün var. 7 gün. Hərəsində də 24 saat var. 7 vur 24 saat yazıram hələlik. Bunda da neçə dəqiqə geri qalar? 1 dəqiqədə 60 saniyə olduğu üçün bura yazıram 60 vurulsun x saniyə. 1 dəqiqə 60 saniyədir axı. Yəni boş x gəlir. Və sadə bir tənasüb əldə edirəm. Bunları çarpaz vururam. Deməli burada nə alınır? Deməli 60 vurulsun x bərabərdir 7 vur 24 vurulsun 20. X-i tapmaq üçün nə edirik? Təbii ki 7 vur 24 vur 20-ni bölürük 60-a. Heç vaxt uşaqlar bunu hesablamaya çalışmayın. Orada ixtisarlarımız gedəcək axırda. Deməli 60-la baxın 60-la 20 ixtisar gedir. Burada 1 qalır, burada 3 qalır. 3-lə də bu 24 ixtisar gedir. Burada 1 qalır, burada 8 qalır. 7-ni də 8-ə vururuq. Elir neçə? 56. Cavabımız olur deməli neçə? 56 D variantı. Növbəti sual bizdə deməli 42 nömrəyə tapşırıq. Butulka ilə suyun dolu çəkisi 800 qramdır. Butulkaya bir B hərfi desəm, suya da bir S desəm, bunlar obşi bir yerdə, ikisi bir yerdə. 800 qramdır. Və suyun yarısı boşaldılır. Yarısı qalır da. Deməli, butulkanın çəkisi dəyişmir ki, onsuz da. Butulka üstə yəni 2-də 1. 2-də 1 S. Yəni 2-də 1 su, yarısı gedir. Baxın, olur 500 qram. 500 qram. 500 qram oldu. Boş butulkanın çəkisini soruşur. Uşaqlar, bu tənliyi alt-alta çıxsam, bax, bundan bunu çıxsam, B-lər gedər. S-dən də 2-də 1 S çıxanda 2-də 1 S qalar. 2-də 1 S qalar. Bərabərdir. 800-dən təbii ki 500 çıxanda qalar 300. Buradan da mən rahat taparam ki, S bərabərdir. 2-ni 300-ə vuraram. 600. Mən suyu tapmışam uşaqlar. Mənə taxdım 600 sudur. Aparı burada yerinə yazsam 600 sudursa, 800 idi axı. Onda belə çıxır ki, butulqanın da çəkisi 200 imiş. Cavab olar C variantı 200. Sonra maraqlı bir sual. Sadə bir sualdır əslində. Sadə bir sualdır əslində. Deməli, ailədə qız oğlan var. Bir ailədə 5 qız uşağı var. Özü ağzı ilə deyir ki, 5 dənə qız var. Deməli, nağdına ən azından 5 dənə uşaq var. Və hər bir qızın da yalnız bir qardaşı var. Bax, elə bir ki, bu qızın bir qardaşı var. Və ailə olduğu üçün də məcbur bu qızın qardaşı elə bu olacaq. Bu qızın qardaşı elə bax, bu şəxs olacaq kimdirsə. Bu qızın da qardaşı bu olacaq. Çünki başqa qardaş olacaq, 2 qardaş olacaq. Bu qızın da qardaşı bu olacaq. Deməli, ailədə neçə nə var? Var. 5 dənə qız var. Bir dənə də bu kimdirsə qardaşdır. Neçə oldu? 5 oda 1, 6 dənə uşaq var cəmi. Bu belə bir maraqlı sual idi. Sonra bu sualda məndə 44-cü tapşırıqda nəsə tərəddüd eləyirəm. Bilmirəm, mən səhv eləyirəm, yoxsa yox. Baxaq yenə də mən fikrimi deyim. Rəqəmləri fərqi 2-dirsə, rəqəmləri fərqi 2-dirsə, neçə 2 rəqəmli natural ədəd var soruşur. Baxaq. Rəqəmləri fərqi 2 olması üçün bu 1-dən başlasa ola bilməz. Çünki 1, ya burayı mən nə yazım? Sonra 2 olsa bu 0 ola bilər. Ola bilər təbii ki. 20 ola bilər. Onda belə çıxır ki, 3, 1 olar. 4, 2 olar.
Yəni 42 ədədindən söhbət gedir. Sonra nə olar? Deməli 53 olar. Fərqi 2 olan ədədlər olar da, yəni 64 olar. Yəni 6-dan 4-ü çıxanda 2 elə. Bax bunu deyir rəqəmlər fərq. Sonra 75 olar. Sonra 86 olar və 97 olar. Bax bunlar. Düzdürmü? Başqası var mı? Başqası bax mən tapa bilmirəm də. Burada deməli neçə ədəd oldu? 1 2 3 4 5 6 7 8 ədəd saydım. 8 ədəd saydım bu suala 44 nömrəli tapşırıqda. Neçə 2 rəqəmli natural ədəd var? Başqa hansı ədədlər ola bilər? Onları fikirləşirəm. Nə qədər fikirləşsəm də tapa bilmirəm. Yəqin ki, sualın variantlarında problem var. Və yaxud da ki, kimizə fikri varsa, baxın, bu 44 nömrəli tapşırığa bir fikir bildirər. Sonra 45 nömrəli tapşırıq. Yeganənin 7 çöpü var. Təsəvvür edək ki, 1, 2, 3, 4, 5, 6, 7 dənə çöpdür. O, onlardan ikisini yarı böldü. Bax, elə belə ki, 5 dənə çöpü elə qaldı yerində. 5, üzərinə gəlinsin. İkisini yarı böldü. Bax, bu 2 dənə çöpü də yarı böldü. Neçədən hissə mələ gəldi burada? Birinci hissə, ikinci hissə, üçüncü hissə, dördüncü hissə. Əlavə də 4 çöp gəldi. Oldu nə qədər? 9 dənə çöp. İndi onun neçə çöpü var? 9 çöpü var. 1, 2, 3, 4, 5 dənə qaldı. 2, 3, 4, 4 dənə də buradan. 9 dənə əlavə, belə deyək, ümumi çöpü var. Sonra 46. 2 dəftərin qiyməti 3 qələm almaq olur. Məsələn, 2 dəftər D ilə işarə edirəm. 2 dəftərə 3 qələm. 3 qələm. Deməli, 3 qələm. 4 qələmin qiymətinə də 4 qələmin qiymətinə də 10 silgi. 10 silgi yazıram. Və 15 silginin qiymətinə neçə dəftərə mə olar? Və burada ixtisar edirəm uşaqlar. Bax, bunu ixtisar edirəm ikinci yazdım. Olur 2 qələm 5 silgi. 2 qələm 5 silgi. Və məndən də 15 silgi soruşur. 15 silgi nə deməkdir? Bax, bu sonda yazdığımı 3-ə vursam, sonda yazdığımı 3-ə vursam nə olar? 15 silgi olar. Bax, burada olar 15 silgi. Burada nə olar 3-ə vursam? 6 dənə qələm. 6 dənə qələm 15 silgidir. Amma məndən qələmi soruşmur. Neçə dəftər soruşur? Onda ən birinci yazdığımı da mən 2-yə vursam, 2-yə vursam 6 dənə qələm olar. Fikir verin. 6 dənə qələm 2-yə vursam. Onda belə çıxır ki, dəftəri də 2-yə vurmalıyam da burada. O da olacaq nə? 4 dənə dəftər. Hə, onda mən nə aldım diqqətlə baxın. 6 qələm 4 dəftərdir. Həm də 15 silgidir. Deməli 15 silgiyə neçə dəftər mə olar? 4 dəftər almaq olar. Cavab olacaq C variantı 46-cı sualda. Sonra 47 kiloqramı 5 manat olan 10 kiloqram düyü ilə kiloqram 4 manat olan 15 kiloqram qarışdırılır və bir satıcının düyünün kiloqramın neçə manatı almış olar? Uşaqlar, 5 dənə, kiloqramı 5 manatdırsa, 10 kiloqram nə qədər edir? 5 vur 10. 5 vur 10 edir 50. Və 4 manatdan 15 kiloqram nə qədər edir? 4 vur 15 edir 60. Bu ikisinin cəmi neçə edir? 110. Və bunların da kiloqramları cəmi neçə edir bəs? 10 kiloqram 15 kiloqram, 25 kiloqram. Deməli, mən nə etməliyəm? 110-u bölməliyəm 25-ə. Neçə eləyər bu da? Və vurmalıyam nəyə? Yüzə. Çünki 1 manat 100 qəpiydir. Düzdürmü? Vurmalıyam 100-ə. Buna elə desəm, 25-dən 100 gedər, burada 4 qalar. Bu da nə olar? Deməli, 440. 440 məndə qəpiydir, ya uşaqlar. 440 qəpik də nə deməkdir? 4 manat 40 köpük deməkdir. C variantı. Kubun açılışı verib uşaqlar. Hansı ola bilər deyir. Daha sonra bağlanışı verib açılışı oluşur. Uşaqlar qarşı yüzlər. Baxın, bununla bu A variantında baxın. Bunlar qarşı yüz ola bilməz. Çünki eyni vaxtda burada görünməzdir. Deməli, A variant deyil. Sonra, deməli, bax burada da bu xətlə, yaşlı xətlə dairə qarşı yüzdür. Amma qarşı yüz ola bilməz, axı burada eyni vaxtda görünüb. C variantı səhvdir. Və burada da dairə ilə mavi dairə ilə. Mavi dairə və qırmızı dairə olan, baxın, burada eyni vaxtda görünüb deyə qarşı yüz ola bilməz, axı D variantı qarşı yüz verir. Ola bilməz. Cavab olur nə? B variantı. Sonra 49. Eyni istiqamətdə hər tullanmadan maraqlı sola oxşuyur. Eyni istiqamətdə deməli, bax, burada da deməli, bir dəfə tullanış elədi, bir dəfə də tullanış elədi, bir dəfə də tullanış elədi və bir dəfə də tullanış elədi. 4 dəfə tullandı. Dovşandır. Deməli, hər bir əvvəlki tullanışdan yolun yarısı qədər yol qət eləyir. Deməli, əvvəl bu x qədər yol qət eləyirsə, bundan sonra x bölü 2 olacaq.
Bundan sonra əvvəlkinin yarısı. Yəni x böl 2-nin yarısı neçə olacaq? X böl 4. Sonra x böl 4-ün yarısı. O da olacaq x böl 8. Və x böl 8. Və bu ümumilikdə həmin o 4 dənə tullanışda 135 cm yol qət eləyir. Bu da bərabərdir 135 cm. Onda belə çıxır ki, x, x böl 2, x böl 4, x böl 8 cəmləri 135 olmalıdır. Oradan x taparam. Və məndən də ikinci addımdan sonraki cəmi soruşur. Bax, buranı soruşur məndən. Burada nə qədə olacaq məsafə? Hələ mən x tapım. Deməli, bu tənliyə əl eləyəndə, baxın, x üzərinə gəlinsin x böl 2, üzərinə gəlinsin x böl 4, üzərinə gəlinsin x böl 8. Qorxulu görünməsinə baxmayaraq, asandı. 135-ə bərabərdir. Bunlar isə orta məxrəz gətirək, 8. 8-də, orta məxrəz gətirən 8-i x-ə vuranda 8. Yaxşı yazaq, 8x üzərinə gəlinsin. 8-i 2 bölün 4 eləyir, 4x üzərinə gəlinsin. 4-ə bölün 2 eləyir, baxın, 2 vurursan x, 2x eləyir. Üzərinə gəlinsin, 8-i 8-dən 1 eləyir, 1 dənə x buradan. Bərabərdir nəyə? 135-ə. Və bölü 135-ə. Buradan nə alaram? 8x, 4x, 2x, bir də 1 dənə x. Neçə eləyər? 15x. Tənliyin davamını buradan yazıram. 8-də 15x bərabərdir 135-ə. Uşaqlar, 135-dən 15 ixtisar gedə bilər. Burada qalar 9. Onda bu çarpaz vursam 8 olar nə? X olar 72. X 72-dir, yəni yol başlanğıcda. Bax, buradan buraya cəm məsafə 72-dir. Yəni birinci tullanışdır. Biz amma ikinci tullanışı soruşur. Onda 72, x 72-dir axı. 72-ni buraya yazsaq 72 bölü 2 eləyəcək 36. Ümumilikdə nə qədər yol gedər? Deyir ki, ikinci tullanmadan sonra qət etdiyi yol. 72 buradan, 36 buradan. Nə qədər eləyər? 72-də 36. 108. Cavab olar D variantı. Maraqlı sual idi. 50. Kamilə deyir, bu şəkildə bir hissə kəsir. Hansı ola bilər? Hansı hissələr? Bax, birincini yoxlasam, ulduz yanında belə bir işarə gəlməlidir. Var. Baxın. Var. Deməli, birinci olar. Birinci deməli oldu. Bu ulduz yanında bu ürək oxşar bir şey olmalıdır. O da yoxdur axı. Bu da yoxdur. İkinci olmaz. Ulduz yanbayan ulduz yoxdur. Baxın, bu cədvəlin içində bir dənə baxın. Olmayacaq. Sonra ürək yanında bir dənə romb. Onu da mən görmürəm burada. Neçəsi soruşub. Deməli, baxın, bu cədvənin içində ürək yanında romb mən görmürəm. Bax, həmin formada. Olmayacaq. Ürək yanbayan olmayacaq. Alt-alta var burada. Alt-alta yox. Yan-yana. Yan-yana ürək varmı? Yan-yana ürək yoxdur. Deməli, cəmi neçəsi? Cəmi biri. O da birinci idi. Olacaq A variantı. Bir dənəsi. Sonra burada hesab var. Aşağıdakı üç rəqəmin ədədlərinin cəmi verilib. Hesabdan BC-ni tapıb toplamaq lazımdır. Deməli, C-nin üstünə, bax, 8-in üstünə nə gələndə axırı 1 eləyər? 3 gələndə. Çünki 8 oldu 3, 11-in 1-i yazıb bura. 1 yadda. 2-in üstünə nə gələndə, o 1 yaddanı da gələndən sonra axırı 1 eləyər? Təbii ki, B burada 8 olmalıdır. Niyə? 8-dən 2, 10. Oradan sonra 1 yadda verir. Bax, 11-in 1-i gəldi düşdü bura. 1 yaddadan sonra da 1-lə 1 toplam. 3-dür gəlib düşdü. Yazıblar bura. Deməli, B-nin qiyməti nədir? 8-dir. C-nin qiyməti nədir? 3-dür. 3-dən 8 neçə edir? 11. Cavab olacaq deməli nə? D variantı. Sonra 52-yə baxanda bir dəqiqə. 52-dir bizə deyir, düzünə və tərsinə oxunuşları eyni olan ədədlər palindrom ədədlərdir. 22, 606, 1551 və s. 2019-dan sonra gələn, yaxud da 2019-dan böyük olan ilk palindrom ədəd hansıdır? Tapıb rəqəmlərin cəmini taparıq. Deməli, 2019-dan sonra gəlibsə, bu belə çıxır ki, 2 ilə başlayıb. 2 ilə başlayıbsə, bunun sonu da 2 olmalıdır ki, oxuyanda eyni olsun oxunuş. Və mən istəyərdim ki, bura 2-dən sonra 0 yazım ki, 2 sildim. Onda burada 0 yazmalıydım. 2002 olardı. 2002, axı, 2019-dan böyük deyil. Deməli, mən ora 0 yox, həmin o mərtəbəyə 1 yazacam. Bu da olacaq nə? Bir də düzəlməlidir ki, oxunuşları sağa və sola eyni olsun. Olacaq 2112. 2112-nin də rəqəmlərin cəmini istəyir. 2, 1-dən 1, 2, bu da 2. Eləcək neçə rəqəmləri cəmi? 6. B variantı. Maraqlı sualdır bu da. 50-nin şarlarının sayını və 50-nin şarlarının sayı nisbəti verilmiş olarsa, məsələn, deyək ki, özümdən bir rəqəm deyirəm. Tutaq ki, 2-nin 3-sə. Tutaq ki, bizə verirlər 2-nin 3-sədir. Axı, bu nisbəti verəndə mən bura x qoymalıyam bunların yanına. Nisbəti mən belə bilmərəm, axı, x qoydum. Və deyir ki, hər birinin şarların sayını müəyyən etmək üçün kifayət etməyəcək. Hansı şərt? Şarların ümumi sayı. Şarların ümumi sayını versə, mən 2x-la 3x-i toplamalıyam da, düzdür mü? 2x-la 3x-i toplasam, şarların bir dənə ümumi sayını versə, tapacam x-i oradan. Deməli, bu ola bilər. Kifayətdir. Şarların sayının fərqi verilsə, məsələn, 3x-dən deyir 2x-i çıxanda, şarların sayı da axı bu. Fərqi bir ədəd olsa, x-i tapacam oradan. Ola bilər.
Şarların hasilini versə, bəli, ola bilər. Məsələn, deyir ki, 3x-ı, deyir ki, 2x-ı vur 3x-a, bərabərdir bir ədəd olsun. Oradan x tapa bilərəm də. Amma şarların nisbətini versə, tapa bilməyəcəm. Demək istəyir ki, 2x bölünsün 3x, eyni zamanda axı, məsələn, 4x bölünsün 6x deməkdir. Həmin bu 4-dən 6 ixtisar gedib 2-yə. Həmin 3-dəki alınıb. Bunun heç nə dəyişmədi axı. X-i tapa bilmirik axı biz burdan. Sadəcə nisbəti dəyişir burada. Hə, deməli D variantı versə bizə kifayət eləməyəcək onları tapmağa. Şarların sayını. Olacaq da D variantı. Sonra Sənan dünya gəldiyi vaxtdan 2 il əvvəl Xəzərin 7 yaşı var idi. Sənan 1998-ci ildə 18 yaşı var. Baxın, kömək buradadır. 1998-də 18 yaşı varsa, 1998-dən həmin 18 yaşı çıxsam, eləyəcək nə qədər? 1980. Deməli, Sənan 1980-ci ildə anadan olub, dünyaya gəlib. Ondan 2 il əvvəl nə olacaq? 1980-dən 2 il əvvəl. Olacaq 1978. 1978-də Xəzərin 7 yaşı olub. Bax, deyir, Xəzərin 7 yaşı olub. 1978-də 7 yaşı olub. Və deyir ki, 2022-də nə qədər yaşı olacaq? Heç nə, 2022-də. Çıxacaq 1978-i, görəcəm nə qədər fərq var arada. Olacaq bu da neçə? Neçə olacaq bu da? 14 mü? Yox, 24. Olacaq 24. 24, 2022-dir. Düzdür mü? Yəni, 2022-dən, 1978-dən 2022-yə qədər də 24. Axı, bu da 7 yaş buradan var idi. Yəni, 7 yaşdan, belə deyək də, 2022-yə qədər olan vaxtı 24. Belə çıxır ki, nə eləməliyik? 24-lə də, 24 yaş, bir də doğuldu 7 ilə qədərki yaşlar, nə belə olacaq? 7 yaş olacaq. 24, o da 7, 31 yaşı olacaq. A variantı. Növbəti sual bizdə, deməli, 55-ci sual. Bunu elə variantla qoymaq yaxşıdır, uşaqlar. Deməli, kvadratın yeni işarələr qoyacaq, əməl işarələri. Biz burada C variantına diqqətlə baxsaq, 28, deməli, bizə C variantı deyir ki, bölmə işarəsini birinci qoy. C variantı olacaq cavabımız. Bölmə işarəsini bir-bir qoy və vurma işarəsini qoy və üstə gəlmiş işarəsini qoy. Bizdə neçə deməlidir? 13 cavabını verməlidir. 13 cavabını verməlidirsə, 28-i 7-yə bölündə birinci 4 eləyər. 4-ü 3-ə vurursan 12, üstünə 1 gələndə bəli 13 verər. Deməli, bu cavab nədir? Düzgün cavabdır. Sonra aşağıdakı fiqura deyir, öndən bax. Bizə də burada işarə verib ki, öndən quruluş, bax, buradan baxmış versiyada. Buradan baxsam, uşaqlar, buradan baxsam, mən 3 dənə bu kvadratı görəcəm. Yuxarısında isə balaca belə bir düzbucaqlı işarə görəcəm. Bu hansı variantdadır? Baxın, B variantında verilib. 3 dənə kvadrat görəcəm. Düzbucaqlı işarə biraz balaca formada olacaq. Amma bu C variantdan fikir verin, bu hissəsi artıqdır, ya. Bu hissəsi artıqdır. Olmayacaq. Sonra 57. 57 tipində adətən burada təkrarlanmalar olur. Baxın, buradan təkrarlanma gedir. Baxın, fikir verin. Yəni, neçədən meyvədən bir? 6 dənə meyvədən bir təkrarlanma gedir. Onu belə çıxır ki, 54-cü tapmaq üçün 54-ü bölürəm 6 dənə meyvənin sayına, hər təkrarın sayına. 9 olur, deməli, tamamlanır. Tam bölünürsə, deməli, bunun sonuncu meyvəsi olacaq. Bizə deyir ki, 54-cü meyvə hansı olacaq? Həmin o, portakal içərisi olacaq. Yəni, D variantı olacaq. Portakaldır, bilməm nədir. Sonra 58-də bizə deyir, yenə eyni tip sualdır. Təkrarlanma gedir, uşaqlar, diqqətlə baxın. 1, 2, 3, 4. 1, 2, 3, 4. Axıra kimi təkrar. İlk 2025 ətdin cəmini soruşur. Biraz çətin sualdır. Əgər 2025-i 2005-i daha doğrusu 2005-i 4-ə bölsək, bizə qalıq lazımdır. Qalıq olacaq 1. Qalıq olacaq 1. Elə bizə natamam nisbət də lazım idi. O da 501 olardı, yəqin ki. Hə, 501, qalıq da 1. 501 dənə 1, 2, 3, 4 olub. Yəni, 1, 2, 3, 4-ün cəmi neçə eləyir? 10 olur. Axı, deyir, mənə ilk 2005 ətdin cəmini tap, deyir. 10 eləyir. Onu 501-ə vuranda, 501 vur 10. Eləcə, 5010. Bu heç, burası yaxşıdır. Amma bir qalıq qalıb, axı. Bir qalıq qalıbsa, deməli, bu prosesi tamam eləyib, axırda bir də yazıb, yanıb. Həmin o, bir artıq qalıb. Deməli, burada nə olacaq onda cavabımız? 5010, o da bir rəqəmi üstünə, bir rəqəmi gəlir, amma 5011. So, olacaq 5011, yəni cavab olacaq A variantı, 5011. 59 nömrəli tapşırıqda adətən buradakı bu kvadratlar hərəkət eləyir. Baxaq elə bu kvadrata, bu kvadrat buradadır, getdi yuxarı, biraz da yuxarı gedəcək. Yəni, bax, burada olacaq, 4-cü də işarə elədim. Bu da hardadır, ya C-dədir. Ya D-dədir. Deməli, A variantı, B variantı getdi. Sonra baxıram bu kvadrata. Bu kvadrat buradadır. Gəlib burada ikinci olub. İndi olmalıdır burada üçüncü yerdə. Baxın, burada olmalıdır üçüncü yerdə. Üçüncü yerdədir C variantında. Deməli, cavab nədir? C variantı olacaq.
Növbəti sonuncu sual, 60-cı sual. Uşaqlar, burada elə 1-dən 99-a kimi əzbərliyin ki, hər ümumiyyətlə hər yüzlükdə, hər yüzlükdə 1-dən 90-a kimi 20 dəfə hər rəqəmdən istifadə olunur. Bax, 1-dən 90-a kimi 2 rəqəmindən, 1 rəqəmindən, 8 rəqəmindən, 9 rəqəmindən 20 dəfə istifadə olunur. Bu da bizə deyir ki, 101 də daxil olsun. Deməli, 100-də, bir də 101-də də axı birlər var. 100-də bir dənə 1 var. 101-də 2 dənə 1 var. Olur neçə dənə 1? 3 dənə 1 burdan, 20 dənə 1 əvvəldən demişdik. Olacaq neçə dənə? 23 dənə 1. Cavab olacaq D variantı 23. Hələlik bu qədər dostlar. Diqqətinizə görə minnətdaram.